Salam, hörmətli Riyazi Tele kanalının izləyiciləri. Mən Rəhim müəllim Fərzli. Sizləri bu kanalda xoş gördük. Bu videoda birələ bir tənliyi həll etməyə çalışırıq. Kimlər istəyirsə, daha sonra yaxşı olar ki, videonu saxlayıb misalı müstəqil həll etməyə çalışsınlar. Öz cavablarını daha sonra bizim aldığımız cavablarla müqayisə edərlər. Mənim gələcəyim ümumi standart gedişatdır. Ola bilsin daha qısa hansı üsullar ola bilər. Ona görə siz də öz üsullarınızı şərhlər bölməsində bizimlə bölüşə bilərsiniz. Və e, izahdan öncə qeyd edim ki, bizim yeni qruplarımız açılır. Əyani e, qruplarımız da yerdə olduğu üçün abituriyentlər üçün yalnız onlayn qrupları var və miq və sertifikasiya üzrə Mikro sertifikatlaşdırma dizayn qruplarımıza dolmaq üzrədir, amma abituriyentlər üzrə də ki yerləri var. İstəyənlər qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. 2 sentyembrdən etibarən sıfırdan dərslerimiz başlayır. İndi başlayaq bu misala. X/18 = 3/2 üstü loqaritma x əsasdan 12. Hər şeyi bir qırağa qoyaq. Başlanğıcda bilirəm ki, burada loqaritmanın Ayarında x olduğuna görə loqarifmik funksiyanın xassələrinə görə x 0-dan deməli böyükdür və həmçinin x fərqlidir. Bir dəqiqə. x 0-dan böyükdür və fərqlidir 1-dən. Bunu mütləq biz bilirik. Yəni bizim cavabımız müsbət və 1-dən fərqli bir ədəd olmalıdır. İfadənin hər tərəfinə 3 əsaslı, 2 əsaslı və ya digər əsaslı loqaritma atmaları yoxlamaq olar. Amma mənim gedəcəyim gedişatda hər tərəfə x əsasdan loqaritma atıram. Yəni bura da loqaritma x əsası atıram, yəni hər tərəfi x əsasına görə loqarifmliyirəm. Bu tərəfə də loqaritma x əsasını görə loqarifmliyəcəm. Yəni bu tərəfə də loqaritma x atıram. Burda x/18 var loqarifmanın çərəsində. Loqarifmanın çərəsində bölmə işarəsi olduqda biz çıxmaya keçə bilərdik. Yəni loqarifma x-səsdan x, yəni 1 - loqarifma x-səsdan 18. 17x bərabərdir. Loqarifmanın xassəsinə əsasən bu loqarifma önə yərlə bilər. Yəni x əsasdan 12 gəldi önə. logarima x əsasdan 12 gəldi önə. geriyə x əsasdan 3/2 qaldı. Yenə də burada içəridə bölmə olduğunu görə çıxmaya keçə bilərəm. Yəni logarima x əsasdan 2 logarima x əsasdan 2 - logarima x əsasdan 3 Buradakı 2-ləri, 3-ləri, burdakı 12-ni və 18-i görəndə mənə belə gəldi ki, axı 18 də 12 də 3 və 2 vuruluqlarından ibarətdir. 12-ni və 18-i 2-lərə, 3-lərə də parçalamaq daha məntiqli bir gediş olar və bu gedişlə də gedirəm. 1 - 18-in 9 vurulsun 2 olduğunu düşünürəm. Yəni vurma olanda da toplamağa keçirdim də loqaritma x əsasdan 2 loqaritma x əsasdan 2 üstəgəl loqaritma x əsasdan 9. Lakin öndə mənfi var deyə bu üstəgəlmə çıxma oldu. Yəni çıx - x əsasdan 9 loqaritma x əsasdan 9. 9 da 3-ün kvadratıdır. Bu 3-ün kvadratındakı bu 2-ni önə olduğu kimi bu formada ata bilərəm bərabərdir. Eyni məntiqlə burada hərəkət edəcəyik. 12-nin 3 vur 4 olduğunu nəzərə alaq. Olsun loqaritma x əsasdan 3, x əsasdan 3 üstəgəl loqaritma x əsasdan 4. Loqaritma x əsasdan 4, lakin 4 də 2-nin kvadratıdır. O 2-ni də önə atsam 2 loqaritma x əsasdan 2 kimi yaza bilərəm. Loqaritma x əsasdan 2 - loqaritma xssстам 3 Məncə bura qədər qeyri-adi bir iş görmədik. Hər tərəfə xssстам loqarifm atdıq. Loqarifmin sadə xassələrindən istifadə edərək parçaladıq. İndi bir anlıq düşünün ki, yuxarıdakı misal heç heçnə yoxdur. Bir anlıq fərz edək ki, misal indi başlayıb. Və bu uzun ifadəni hər dəfə yazıb başımı xarab etməmək üçün bəlkə də yazanda daha qısa nəsə görünəcəyi bilmirəm mən belə bir gedişat eləyirəm işimin rahatlığı üçün. Harda ki loqaritma x əsasdan 2-ləri var, onların əvəzinə a yazıram. Harda ki loqaritma x əsasdan 3 var, onların da əvəzinə b yazıram. Da bu uzun uzun ifadələrdə loqaritma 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 başımı xarab etmirəm. Olar 1 - a, çünki x əsasdan 2 a demişdim. 1 - a - 2 dənə x əsasdan 3 nə olacaq? 2 dənə b, yəni dəyişən əvəz etdiyikdə 1 növ. Möhtərizənin içərisində x əsasdan 3, yəni b, üstə 2 dənə x əsasdan 2, yəni 2 dənə a var. Sonra digər mötərizədə də x əsasdan 2a çıxılsın x əsasdan 3 çıxılsın x əsasdan 3 çıxılsın b var. Bu formaya gətirdiyi çıxartdıq. Bayaqda qeyd etdiyim kimi, elə bilək ki, heç bu sual loqarifma sualı deyil, yatanlıq sualı, nəsə bir sual deyil. Bizim burdakı məqsədimiz, bundan sonrakı məqsədimiz bu ifadəni vuruqlara ayırmaqdır. Daha sadə formada, yəni hansısa vuruqlar bərabərdirsə 0 olsun ki, vuruqların hər birini 0-a bərabərləşdirim, rahatlıqla həll edim. Mən yəni, mən burada bir şey görə bilmirəm dediyim kimi kimlərsa görə bilər. Siz də öz fikirlərinizi bölüşərsiz bizdən. Ona görə mən bütün mötərizələri vurub açıram. Hər şeyi bir tərəfə, bütün ifadələri bir tərəfə keçirirəm. Birincə bu mötərizədən başlayım. 2a-nı bu a-ya vuranda olacaq 2a-nın kvadratı, 2a-nın kvadratı. Deməli 2a kvadratı. Daha sonra 2a-nı -b-yə vuranda -2ab üstə bir dənə də burada ab var, olacaq mənfi ab. Daha sonra b-ni mənfi b-yə vuranda mənfi b-nin kvadratı. Bunları da bu tərəfə atanda olur. Deməli üstə gəl bu kvadratdır. Üstə gəl a üstə gəl 2b c1 = 0. Belə bir ifadə yarandı. İndi mənim burdakı məqsədim bu ifadəni e, daha səmərəli vuruqlara ayırmaqdan ibarətdir. Mən də bunu iç baxışda görə bilmədim və çaşmayım deyə bəlkə də daha rahat görərəm deyə bu 2a kvadratlarını və 2b-ləri də açıq-açıq yazdım. Yəni 2a kvadratının əvəzinə bir dənə a kvadratı + 1 dənə də a kvadratı yazıram. Çıxılsın orada bir dənə a b var. Çıxılsın orada bir dənə b kvadratı var. Orda bir dənə a, v, a a var. Təzədən ə, həmçinin burdakı 2b-nin əvəzinə 2 dənə b, yəni b üstə b yazıram -1 = 0. Burda nə görməyə olar? Yəni nəyi görə bilərik? Vuruqlara ayırmanın konkret bir dənə üsulu yox idi axı, ya da bu standart bir çox həlli değildi ki, mən bunun ə çoxhədir dərsin də izah etmişdi biz bunu sərbəst bölənlərin içərisindən hansınsa kökün tapım ə, onun köməyiylə vuruqlara ayırım və ya budaqlı bölmə ilə bu ə, əsas məntiq burda qruplara qruplaşdırma üsuludur. Yəni mən necə isə qruplara ayırıb vuruqlarda ortaq vuruqlara gətirməliyəm. Deməli ilk baxışda a kvadratı - b kvadratını mən rahatlıqla Müxtasar vurma düsturları ilə a - b vurulsun. Deməli a üstə yəni ism b kimi yazaram. Burda heç bir problemimiz yoxdur, təbii ki. Daha sonra hansıların götürsək bizə e, səmərəli olar? Hansıların götürsək? Bununla da bunu götürürəm a kvadratı - 1-lə də. Yəni mənim vaxtım olan ilə burada vuruqlara ayırma oldu. Yəni bunu bir dəfə bununla, bunu götürəsən, bir dəfə digərlərin, yəni bu falçılıq deyil ki, yəni yoxlayarsan, yoxlayarsan, yoxlayasan görəsən bu hal işə yaramadı, bu hal işə yaramadı, bu hal işə yaradı. Yəni burdakı dediyim ki, kimi, əsas məntiq budur ki, görəsən necə vuruqlar ayrılıq. A kvadratı çıxılsın 1. Bu bunlarda 1 götürürəm təzədən. Bunlarda 1 götürəndə nə var? A - 1 həmçinin a^1, yəni a^2 - 1^2 kimi. Sonra burada a^b var. Elə onu eləcə saxlayıram. Niyə elə saxlayıram? Çünki burada da a^b var. Onları gələcəkdə 1 götürməyi məqsədiylə eləmi vurmuram. Elə a^b oğuluğu kimi qalır. Fikir verin geriyə -ab ilə, bax burada -ab ilə -ab ilə b qaldı. Mənfi -ab ilə b-də də, də b-ni çıxardanda mənfi a üstdə 1 qalır. Amma mənfi b-ni çıxardanda müsbət a çıx - 1 qalır. Çünki mənfi b-ni a-ya vuranda mənfi ab oldu. Daha sonra mənfi b-ni mənfi 1-ə vuranda müsbət b oldu. Bərabərdir 0-a. İndi nəyə niy yoldaşlar? Bax burada da a üstdə b var. Burda da a üstə b var. O zaman a üstə gəl b-ləri 1-də götürəyik. a-b burda qalır, birinci də qalır a-b üstə gəl bunu bir şeyə vurmamışdılar ki, elə 1 var idi. Burda da a-1 var. Burda da a-1 var. Bunların ikisində də a-1-i ortaq vuruq götürəyik. a üstə 1 - b qalacaq. a^1 - a^1 - b ilə, yoldaşlar, a^1 - b ilə a^1-in eyni olduğunu yəqin ki, bilirik. Yəni toplanların yerini dəyişəndə cəm dəyişmir. Yəni bu hədlə, bu hədd eynidir. O zaman bunları birdə ortaq vuruq kimi çıxardaq. a çıx, - b a - b / 1 Qalır B, B, burdan qalır a/b a/b burdan qalır a-1 / a-1 ikinci mötərizənin içərisini standart formaya gətirəndə a-b/1 a^a 2a^b-1 = 0. Misalımız kifayət qədər sadə bir formaya gəldi. İndi keçək məsələnin digər yanına. Biz misal üzərində çevirmələr apardıq və aldıq ki, iki dənə ifadənin hasili bərabərdir 0 və tam riyazi biliklərimizdən bilirik ki hasil 0dursa demək ki vuruqlardan hər hansı biri 0dır birinci mötərizəni 0-a bərabərləşdirək çünki bu mötərizəninçi 0dsa demək ki misal ödənəcək ya da bu da 0 olsa misal ödənə bilər bir halda bu hal yəni 2a - b üst, çıx, e, 2a üstə b - 1 = 0 halında bu hal. Və bunu rahat həll etmək üçün bayaq dəyişənləri əvəz etmişdik. Yadınızdadsa, loqaritma x əsasdan 2-yə a demişdik. x əsasdan 3-ə isə b demişdik. Gətirək onları qaytarıb yerinə. A-nın yerinə yazıram loqaritma x əsasdan 2, b-nin yerinə isə yazıram, deməli loqaritma x əsasdan 3 üstə gəl deməli üstəgəl 1 bərabərdir 0-a. Bu bios, çobut düşdü. Üstəgəl 1 bərabərdir 0-a. Bu çıxmada loqaritmalar dilik bölməyə keçir. Loqaritma x əsasdan 2-ni böldüyü 3-ə, biri də bərabərliyin sağ tərəfinə atdıq -1 və əyadınızda sə loqaritma dərsinə baxa bilərsiniz kanaldan. Əgər loqaritma a əsasdan b C-yə bərabərdirsə, deməli a-nın üstü c b-yə bərabər olmalı idi. Yəni x əsasdan 3/2 -1dirsə, deməli x-in üstü -1, yəni 1/x, x-in üstü -1 1/x də axı bərabərdir 3/2-yə. 1/x 3/2-dirsə, o zaman x-in özü nədir? Tərsi 3/2 olan ədədin özü, təbii ki, 2/3-dür. 2/3 0-dan böyük, 1-dən fərqli olduğuna görə misalımızın bir köküdür. Yəni tənliyin bir kökünün 2/3 olduğunu tapdıq. İkinci kökünün də 12 olduğu əslində üzündən görsənirdi. Onu şifahi də görmək olardı ki, misalı 12 ödəyir, amma nöqtə vergüllü ilə həll etmək istəyiriksə davamını da işləməliyik. Nə demişdik? X-a e, a-ya xəsən kimi demişdik. Bəli, 2 dənə a Yəni 2 dənə loqaritma x əsasdan 2 üstəgəl üstərləsin, bu da bir də üstəgəlsin b, yəni loqaritma x əsasdan 3 - 1 = 0. Yenə loqaritmanın xassəsinə görə mən bu 2-ni bura ata bilərəm. O zaman loqaritma x əsasdan x əsasdan 4 olacaq. üstəgəl logaritma x əsasdan 3 bərabərdir 1. Cəmdə loqarifmlar keçirdik, hasilə əsasları eyni olduğuna görə 3 * 4 = 12 bərabərdir 1. Logaritma a əsasdan b 1-ə bərabərdirsə logarifmanın xassəsidir. Deməli a b-yə bərabər. Yəni x əsasdan 12 1dirsə, deməli x üstü 1 12 verməlidir. Yəni x elə 12dir. Çünki 12 əsasdan 12 1-ə bərabər ola bilər. Deməli tənliyin bir kökü nə imiş? Tənliyin bir kökü 2-də 3 imiş, digər kökü isə 12 imiş. Mən burada nəyinədik ki? Burada qeyri-adi heç nə eləmədik. Sadəcə hər tərəfə x əsasdan 12 logaritmasını atdıq daha sonra isə vuruqlara dəyişəni əvəz edib vuruqlara ayırdıq, gətirib dəyişəni əvəz etməkdə hansı dəyişənlərə nə demişdiksə qaytardıq. Yerində 2 dənə sadə loqarifmik tənliyi həll etdik. Belə bir misalda həll etmiş olduq. Ümidi varam nəsə köməyinizə çatdı. Sağ olun, özünüzə yaxşı baxın.